İngiltere'de COVID-19'a yoluxan Emma Davis ve Katie Davis adlı əkiz tibb bacıları 72 saat fərqlə həyatlarını itiriblər. Ölkə AS xəbər verir ki, Southampton xəstəxanasında müalicə alan əkizlərdən biri olan Katie Davis çərşənbə axşamı, Emma Davis isə cümə günü koronavirusla mübarizə apara bilməyərək vəfat edib. Hər zaman bu dünyaya bərabər gəldiklərini və bərabər də öləcəklərini deyirdilər, deyə əkizlərin bacısı Zoya Davis bildirib.